Arktika NATO üçün böyük strateji əhəmiyyətə malikdir. NATO-nun baş katibi Jens Stoltenberg Kanada'ya səfəri zamanı belə deyib. Alyansın Arktikada hərbi mövcudluğunu daha da genişləndirməli olduğunu deyən Stoltenberg, regionda gəmçilik ehtiyatlarının kəşfiyyatı sahəsində Pekin və Moskva arasında əməkdaşlıqdan narahatlığını ifadə edib. But we also realize that the importance of the High North is increasing. Alyans uzaq şimalda baş verənlərlə bağlı aydın təsəvvür əldə etmək üçün artıq dəniz kəşfiyyatı təyyarələrinə sərmayə qoymağa davam edəcək. Belə ki, Rusiya və Çinin qütb regionu üçün geosiyasi gərginliyi daha da artıra biləcək böyük planları var. Moskva Sovet dövründən qalma bazaların yenidən açılması və Arktika bölgəsində hiperses raketləri kimi yeni, ən müasir silahların yerləşdirilməsi prosesindədir. Özünü Arktikaya yaxın dövlət kimi qələmə verən Çin isə buzlaqların çəkilməsindən faydalanaraq qütb İpək yolu adlanan yol yaratmağı planlaşdırır.